Amerika Birləşmiş Ştatları, Britaniya, Kanada, Litva və Polşa nümayəndələri Ukrayna ilə bağlı görüş keçiriblər. Axaraz xəbər verir ki, bu məlumatı Amerika Birləşmiş Ştatları Dövlət Departamenti yayıb. Görüşdə əsas müzakirə mövzusu Rusiyanın Ukrayna ilə sərhəddə artan hərbi aktivliyi olub. Görüşü Britaniya Müdafiə Naziri Ben Wallace-in idarə etdiyi bildirilir. Amerika Birləşmiş Ştatları tərəfindən görüşə Müdafiə Nazirinin müavini Amanda Dori qatılıb. Bu arada NATO Hərbi Komitəsinin sədri General Stuart Pitch Ukraynaya gedib. Qafqaz Info xəbər verir ki, bu barədə NATO məlumat yayıb. Bildirilib ki, o, Ukrayna Silahlı Qüvvələrinin baş komandanı General Polkovnik Ruslan Xamçakla Lvov şəhərində görüşüb. Görüş zamanı Ukrayna və bölgədəki təhlükəsizlik məsələsi müzakirə olunub. NATO standartları əsasında Ukrayna ordusunda islahat prosesi gündəmdə olduğu iclasda Pitch alyansın Ukraynaya dəstəyinin davam edəcəyini bildirib. Xamçak da səfərin strateji tərəfdaşlığa verilən önəmin göstəricisi olduğunu qeyd edib. NATO və Ukrayna ordusu arasındakı əlaqələri sürətləndirdiyini vurğulayıb.